Mən adım Abdüləziz. Data Oku Mərkəzində vizual effekt əsaslanan video montaj kursunda oxuyuram. Mən bu yönəlişə gəlişimə səbəb özümə qızıqışlarım Hollywood kinematografiyasına qızıqıb şulanışa işlənişinə qızıqqan üçün gəlmək. Əvvəl YouTube-dan dərslərini görgən mən, ləkən əməsindən tolıb üçün türüb bəri olmayalı kiyin. Birini eşkənlə kiyin, birə gəyəm mən. Hazırca hələ qiyinçilik bulmadı. Bugün ya ötkən əftə əldən yəngi proqramma ötdik, hələ qiyinçilik bulmadı. Onun əldən ki, proqrammalı da başlangıç, indi başlangıq vaxtı. Onu çünüb alışdım qiyinədi, ləkən ötülgən dərslərini, videosunu qayta-qayta görgənim üçün qiyinçilik uçuramadım. Köpçilik qollab qoatladı, indi köpçilik əm çünmədi. Video montaj deyəndə qora video olanı 40-ış, olanı qoşusunu köpçilik üçün üçünlədi. Mənim eşikən coralarım köpçiliyi onlara moyladı, mənə mətib beləmən, ləkin onlara toluq ədib üçün türüb bərgənimdə olan üzlərəm xavas etdi, köpçiliyi belə gəlib anbaşalı. Cəmal dostlarım ilə münasabətim yaxşı, həməmiz birgə əməliyyatda, praktik etkəndə həməmiz birgə işimiz, Axil Cəmal. Mənim əcvət zambı, mən çet kinalarını, action kinalarını görgənimdə verdə köplə vizual effekt qadrla qatnaşadı. Mənim əcvət zambı olanı şuna oxşatıb işləyir. Mənə kəlgüsüdəki məqsədim Özbekistanlı kinematografiyası, animasyon film, kino yonasını yəngi basqışa çıxarış. Hazır ki, Özbekistanlı kino ya animasyon film dərəcəsi çətdəkilə bilən soluşdurub bom idi. Mənim məqsədim əsə Hollywooddan həm yaxşıraq basqışa çıxarış.